Gəncənin Tağı Aranı küçəsində bədbəxt hadisə baş verib. Şəki rayonunun Böyük Zəyzid kənd sakini 29 yaşlı Azər Yusubov işlədiyi tikintidə yıxılıb. O, aldığı ağır kəllə beyin travmasından hadisə yerində keçinib. Gəncin meydi müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Gəncə Şəhər bölməsinə aparılıb. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda araşdırma aparılır.